Amma genie in a bottle. すぐ控訴してくる。 Mənim paçoğu çox haralamısan ha. Aa, zərmə düşürəm buna. Üzr istəyirəm. Getdi. Aha. Aha. Salam. Sal. Doğrudan salamlaşmaq, sağollaşmaq bizə niyə görə belə şey qutu kimi oluruq elə bir. İmенно salamlaşmaq, bir də sağollaşanda. Fikir vermirsən bota dönürük. Dərxana deyir. Olar sən burnunu öpüm. Salam dostlar. Bu gün biz burada həmişə kimi sizin üçün monitor şirlərini çəkmək üçün yığılmışıq. Mənəm, Hilaldır, operatorlar, zvukorejissor, qonşum Namiq. Kəmalə Günəşlini yubileydə pul yağışına tutublar. Hamısı bir-birini tanıyır, amma heç biri özünü tanımır. Çaydan söyleyeceğim. Şimdi çaydan gelir. Teşekkür ederim. Rasyon eləmə. Normal pullar fırlanır ha. Nə deyir e bu? Apır Atışmamış əlimə yapış ceyran. qəlbi yapış ceyranım. Bu heç nə başa düşmürəm. Bir dəqiqə. Işmışla nə var hamısını qoyub ora. Mən ancaq videolarda baxıram biraz. Məndə bərk qıcılıq var ha. Mən bu videolara baxanda oynayıb eləyirəm hə mənim. İstər-istəməz də başlayır bədən zad. Atışmamış, yapışma. Genetik hardansa şeyim var belə. Allah harasına soxdu pulu gördü. Orada da elə bir şey var deyə. Maqnit var ha. Jop! Orada işçisi var. Ha. Bu işə baxan bilə. Pul yığma üzrə mütəxəssis hoppa. Bəs şey yaxşı nağd pulu pisdir. olmayan nə edir? Ödənişi kartla keçirdi. Oradakı şeyi posterini alıb çıxardı da işçi. Elə adam var ki, kadra girir, utanır. Hə, elə fikir versən üzünə baxırsan belə eləyir. Ay Allah, bu nə yerdir mən gəlib düşmüşəm. Amma eləsi də var, aşırı xoşbəxtdir. Şimdi çaydan gelir. Teşekkür ederim. Rasyon eləmə. Özü ki, əsl həyatda sesi çox kobuddur ya. Bunu qəşəng avtotune eləyirlər deyəsən. Deməzdi. Bəlkə xəstələnib. İndi ola bilər də. Keçən dəfə mənim də səsim tutulmur. Zəng eləyib öyrənirəm. Atışmamış elimi Kəmalə xanım salam. Hilal bu danışan. Həmin gün xəstə idiniz deyəsən. Ona görə səs bizə də gəlir də, hə? Hə, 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 hə.